Hər vaxtınız xeyir olsun. Saatlarınız 17:00-u göstərir. Bu isə o deməkdir ki, Səhiyyə televiziyasında STV xəbərin vaxtıdır. Gələcəyimiz uşaqların əlindədir. Uşaqların sağlamlığı isə kimin? Təbii ki, biz valideynlərin əlindədir. O zaman nə etməliyik? Pediatrlarımızı doğru seçməliyik. Pediatrlarımız isə mütəmadi olaraq uşaqlar arasında yayılan xəstəliklərdən çatışmayan elementlərdən, dəmir çatışmazlığından, vitamin çatışmazlığından və bütün bunlarla yanaşı peyvəndin vacibliyini vurğuluyurlar. Bu dəfə Azərbaycan Pediatrlar Cəmiyyəti Lənkəranda. Azərbaycan Pediatriya Cəmiyyəti növbəti regional konferansını Lənkəranda keçirib. Cənub bölgəsinin həkimlərinin iştirakı ilə təşkil olunan konferansda aktual mövzulara toxunulub. Əsasən sosial pediatriya, yəni peyvəndləmə ilə əlaqəli tərəddüdlər, vitamin çatışmazlıqları, mədə-bağırsaq infeksiyaları, ağciyər problemləri infeksiyaları, tənəffüs yolları infeksiyaları mövzuları müzakirə olunub. Məqsəd burada nədir? Bir, hər zaman regiondan həkimlər Bakıya gələ bilmir. Bu bir çətinlikdir onlar üçün və ona görə də biz istəyirik ki, lokal burada yerindəcə biz onlarla belə deyək də öz bilgilərimizi paylaşaq, onlardan bəzi şeylər öyrənək. İkinci tərəfdən bu bir növ birlikdir. Yəni pediatrlar uşaqlara daha yaxşı qayğı göstərsin deyə bir olmaları çox faydalıdır. İl ərzində dəyişmir. Bu illik Azərbaycan Pediatriya Cəmiyyətinin planına daxildir və o mövzular üzrə hal-hazırda əhatə olunan mövzular peyvəndlərlə əlaqəli. Bilirsiniz ki, regionlarda peyvəndləndirmə və peyvəndə qarşı olan valideynlər də var. Onun aktuallığını qeyd edib və həkimlərlə bərabər müzakirə eləmək. Ondan sonra vitaminlər, allergiyaya qarşı allergen uşaqlar, allergiyaya qarşı ola bilər müəyyən qida dəyişiklikləri nəzərdə tutulur, qeyd olunması. Ondan sonra üst tənəffüs yollarının, alt tənəffüs yollarının xəstəlikləri, bunlar hamısı mütəxəssislər tərəfindən deməli leksiyalar oxunur. Müzakirələr əsasında inək südü zülallarına allergiyası olan körpələrdə aminoturşu formalarının istifadəsi, allergik xəstəlikləri olan uşaqlarda kəskin respirator infeksiyaların müalicəsinin və profilaktikasının xüsusiyyətləri, qıc olmaya yanaşma, yuxarı-aşağı tənəffüs yollarının infeksiyaları mövzularında fikir mübadiləsi aparılıb. Azərbaycan Pediatriya Cəmiyyəti olaraq bugün Lənkəran şəhərində xüsusilə uşaqlarımıza yanlış qoyulan bəzi diaqnozlar və bəzi xəstəliklərin müalicəsində müasir yanaşmalara yardımcı olmaq üçün bugün həkimlərimizin yanındayıq. Qıc olmalı uşağa, tənəffüs yolları infeksiyaları olan uşaqlara, ishallı uşaqlara yanaşma sahəsində və bəzi yanlış bilinən diaqnozlar, məsələn, timusun böyüməsi, kəllə daxili təzyiq kimi mövzularda həkimlərimizi müasir biliklərlə təmin etmək üçün bu konferans təşkil olunmuşdur. Həm uşaqlar regionundan asılı olmayaraq, sosial-iqtisadi vəziyyətindən asılı olmayaraq, bütün sahələrdə düzgün müalicə alıb, düzgün qorunması baxımından həkimlərimizə faydalı olacağını ümid edirəm. Qeyd edək ki, müzakirələrin yekununda iştirakçılara sertifikatlar təqdim olunub. Növbəti ildə regional konferanslarının təşkilinin sayı artırılacağı, eləcə də Naxçıvan Muxtar Respublikasında keçiriləcəyi bildirilib. Qeyd edilək ki, bu ilin dekabr ayının 14-15-16-sında Azərbaycan Pediatriya Cəmiyyətinin 2-ci Milli Kongresi keçiriləcək. Kongresdə Beynəlxalq Pediatrlar Cəmiyyətinin sədri, Avropa Pediatrlar Akademiyasının sədri və Türkiyə Milli Pediatr Dərnəyindən Türk Pediatr Qurumlarının professorları iştirak edəcək. Rövşən Mövlan, STV Xəbər. Sizi diabetdən qoruya biləcək qidalardan danışacağıq. Belə ki, yüksək həll olunan lifli qidalar diabetin inkişafının qarşısını ala bilər. Alimlər müəyyən ediblər ki, bağırsaq mikrobiomunu diabetin qarşısının alınmasında mühüm rol oynayır və buna görə də sizi xəstəlikdən qorumağınızın onun sağlamlığından çox asılıdır. Ekspertlər bağırsaq sağlamlığını dəstəkləyəcək və sizi şəkərli diabetdən qoruyacaq qidaların siyasını tərtib ediblər. Həll olunan lifli zəngin qidalar bağırsaq sağlamlığı üçün çox vacibdir. O, bağırsaq sağlamlığının 3 mühüm aspektini yaxşılaşdırmağa kömək edir. Nizamsızlıq, şəkərin udulmasını yavaşlamaq və bağırsaq mikrobiomunun əsas ştamının ilə qidalanması. Yüksək lifli biokimiyəvi cəhətdən zəngin qidalar arasında ilk yerdə bağırsaq üçün faydalı olan lif ehtiva edən almalar olub. Taxıl məhsulları əla lif mənbəyidir. Bundan əlavə bu cür məhsullar digər daxili orqanların işini yaxşılaşdıracaq və toksinlərin çıxarılmasına köməklik edəcək. Bir çox qiymətli vitamin və minerallar ehtiva edən lif qəbulunu artırmaq üçün başqa bir etibarlı məhsul
liflə zəngin olan yulafdır. Ki onlar bağırsaq sağlamlığını təşviq edən payız qida seçimlərindən xüsusilə dəyərlidir. Bir stəkan noxudda təsəvvürləyin ki, 7 qram lif var və onu noxudda pis xolesterolu azalda bilir. Bunu unutmayaq və bol-bol istifadə edək. Və siqareti tərk etməyimizə kömək eləyəcək sihirli üsuldan danışacaq. Belə ki, Böyük Britaniya hökuməti bu şəkildə müalicənin mövcudluğu məsələsini müzakirə eləyir. Uzun illərdir Britaniyada müalicə üsulu kimi sihirli göbələklərdən istifadə etməkdən çəkinirdilər. Nevrologiya 2023-də təqdim olunan yeni tədqiqat müəyyən xəstə qruplar üçün ümid yaradacaq bu yanaşmanı dəyişə bilər. John Hopkins Psixodelik və Şuur Mərkəzindən Frederick rəhbərliyi etdiyi tədqiqatında ilk növbədə nikotin asılılığı olan siçanlar üzərində təcrübə aparıb və təcrübənin nəticələrini təqdim ediblər. Onlar sehirli göbələklərdə olan nikotin çəkilmə əlamətlərini müsbət təsir etdiyini aşkar ediblər. Belə ki, psilosibin və başqa bir kimyəvi maddə olan depressiyadan əziyyət çəkən insanlara faydalı təsir göstərildiyi aşkar edilib. Barrett bunu belə izah eləyib, psilobilin sıçanlarda nikotin çəkmə əlamətlərini azaldıb, təsir 5-HT2A-CO sıçanlarında yox idi, bu reseptorun əlamətlərinin azaldılmasında potensial rolunu göstərib. Psilobin sıçan modelinə nikotin asılılığını azaldıb, bu nikotin çəkilmə əlamətlərinə və reseptorlar vasitəsilə nikotin vasitəçiliyi ilə mükafatlandırmağa təsir edib. Bu tədqiqatlar siqaret əleyhinə agent kimi potensial effektivliyini göstərib. Lakin psixodeliklərin təsirlərini, onların dozasını və istifadə müddətini tam başa düşmək üçün əlavə tədqiqatlar tələb olunur deyə alim bildirib. İnsan üzərində sınaqlar, təfərrüatlar, müalicənin mövcudluğunun açıqlanmasında Böyük Britaniya hökuməti bu cür müalicələrin mövcudluğunu müzakirə edib. Bu tədqiqatlar psixi sağlamlıq və asılılıq problemlərini həll etmək üçün yeni bir yanaşma təklif edən potensial əhəmiyyətli təsirlərə malikdir. Bununla belə, nəticələr ümidverici olsa da standart tibbi praktikada psilobin kimi psixodelik dərmanların effektivliyini, təhlükəsizliyini və praktik tətbiqini tam qiymətləndirmək üçün insan sınaqları da daxil olmaqla əlavə geniş tədqiqatlar tələb olunur. Əslində, mən görmüşəm, bilmirəm, sizin ətrafınızda olub yoxsa yox, kimisə siqaretinin vaxtı gələndə, tütünün vaxtı gələndə panik atak keçirənlər də olur. Ümumiyyətlə, panik atak nədir son zamanlar? Sanki bir dəb halını alıb. Kimsə özünü bir azacıq narahat hiss eləyən kimi deyir, panik atakım tutub. Panik atak deyə bir şey varmı? Ümumiyyətlə, atakların hər biri panik atak sayılırmı? Bütün bunlar haqqında Şahnum Qasımov məlumat verəcək. Panik pozğunluğu və panik atak psixiatriyada ən çox rast gəlinən problemlərdən biridir. Bu, qəfil başlayan və dəqiqələr ərzində pik həddə çatan güclü qorxu və narahatlıq hiss olaraq təyin olunur. Ümumiyyətlə, müxtəlif fiziki simptomlarla müşahidə olunan 4 və ya daha çox panik atak yaşaması kimi müəyyən edilə bilər. Ürək döyüntüsü, təngə nəfəslik, tərləmə, titrəmə, nəfəs darlığı, döş qəfəsində ağrı və təzyiq hissi, ürək bulanma, qarın ağrısı, huşunu itirmə hissi panik atak zamanı özünü göstərir. Panik atak həyat üçün təhlükəli bir vəziyyət olmasa da, həyat keyfiyyətinə mənfi təsir göstərir. Qeyd etmək lazımdır ki, xəstəliyin əlamətləri aşkar edilərək müvafiq müalicə aparılmaqla idarə oluna bilər. Son dövrlərdə təəssüf ki, bu panik atak, həyəcan təşviş sindromu depressiya meyilli insanlara çox yayılıb və bu sahədə müraciət edilən xəstələr sayı çoxdur və təəssüf ki, bu xəstələr cavan xəstələrdir. Daha çox yaşı artmışıq, bəli 20, haradasa 20-35 yaş arasında bizim xəstələrimiz çoxdur. Biz həmən xəstələrdə nə qədər erkə müalicəyə başlanılsa və müalicə o qədər qısa çəkir və onu bildirmək istəyirəm ki, misal üçün deyə panik atak xəstəliyinin müalicəsi 5-6 ay çəkir bu xəstələrdə. Düzdür, 5-6 ay bütün dərmana eyni şəkildə istifadə olunmur. Xəstəyə uyğun fərdi olaraq dərmanlar düzgün dozada seçilib və getdikcə, xəstəlik azaldıqca biz dərmanların dozasını ged-ged azaldıq və 5-6 ay ərzində müalicəni tamamlayırıq və xəstə tamamən sağalmış olur.
Panik atakları adətən bioloji, genetik, ekoloji və psixoloji amillərin birləşməsi nəticəsində baş verir. Genetik meyil, stres, travmalar, narahatlıq və maddə asılılığı kimi faktorlar panik atak riskini artırır. Panik atak simpatik sinir sistemini tətikləyən bir vəziyyətdir. Heç bir xəbərdarlıq əlaməti olmadan baş verən panik atak başlandıqdan təxminən 10 dəqiqə sonra şiddətlənir və pik həddinə çatır. O xəstələr... Hardasa müalicə başlayanın bir ay yarım sonra, əgər düzgün müalicə başlayıbsa, özlərini çox yaxşı hiss edirlər. Və yaxşı hiss etdikdən sonra dərmanları kəsməyə başlayırlar. Dərman kəsildikdə isə kəsilmə sindromu deyilən hal baş verir. Çünki biz misal üçün deyim, deyək ki, həmən beynin funksiyası, misal üçün psixoloji funksiya 100% olmalıdır normalda, 60-ı enmişdirsə, biz ona 40% köməkini göstərirdiksə, bu adam avtomatik olaraq bir ay ərzində yaxşı hiss eləyəcək. Amma birdən-birə o 40% kəsəndə bu kəsilmə sindromu verir. Və həmən insan öz beyninə dərmanları kəsməklə süni psixoloji travma yaratmış olur. Və həmən travma xəstəni biraz da ağırlaşdırır. Və həmən xəstə 2-3 saat sonra təkrar bizim yanımıza qayıdır. Ona görə məsləhət görərdim ki, həkim məsləhət gördüyü müddətdə dərmanı düzgün qəbul edilsin və ən azı 2 aydan bir təkrar müayinədə olunsunlar ki, dərmanlar düzgün dozalansın. Panik atak ani və şiddətli narahatlıq, qorxu və ya fiziki simptomlarla səciyyələnən pozuntudur. Mütəxəssislər bildirirlər ki, bu vaxt sakit qalmaq, dərin və yavaş nəfəs alaraq sakitləşməyə çalışmaq lazımdır. Bundan əlavə, əzəlləri rahatlaşdırmaq, meditasiya və yoga etmək, sakitləşdirici bitki çayları içmək kimi rahatlama üsullarını sınamaq panik atakdan qurtulmağa kömək edə bilər. Şahnun Qasımova, Tapdıq Afetoğlu, SV Xəbər. Bütün bu sadalananlara bir də mən əlavə edim, ən gözəl panik atakdan qurtulmaq, ümumiyyətlə stresə atmaq üçün ən gözəl yer təbiətdir. Sakit bir təbiət olan yerə seçirsiniz, heç kimi dinləmirsiniz. Hətta imkan olsa o Xəzərin içində biraz da yerin o xışıltını eşidin. Bundan gözəl heç bir şey yoxdur. Belə saat 19-da yenidən görüşərik, qismət olsam, özünüzə yaxşı baxın.